Hayastan daşın yoxdur. Mən Hayastan blokuna səs verəcəm. Robert Koçaryan ölkəmizi bu vəziyyətdən çıxarıb ayağa qaldırmağa qadir olan yeganə rəhbərdir. Nikol Paşinyanın yenidən hakimiyyətə gəlməsi ölkəmizin sonu, məhvi olar. O 3 il xalqı aldatdı, ölkəmizin yarısını satdı. Robertdən gözləmələrim böyükdür, daha yaxşı olar. Heç olmasa indi olanımızı qoruyub saxlaya bilər. Robert Koçaryan olduqca ciddi adamdır. Birinci Arsaq müharibəsinin alovlarından qəhrəmancasına keçib. Məni artıq əsik danışdırma. Mən bir mənalı Paşinyanı seçəcəyəm, millətimiz naminə. Ona görə yox ki, bugün yaxşı, pis məsələsi var. Nə var, o da var. Paşinyana da o qədər inanmıram. Amma millətimiz naminə ona səs verəcəyəm. Başqa heç nəyə görə. Millətim naminə bu mənim borcumdur. O birilərinin adını çəkmə. Onların bütün mafiyoz dəstəsinə söyərəm. Arxayın deyə bilərsən. Arxayını qarası, asəsə çoxsəl. Biz Suriyalıyıq, heç kəsin tərəfini tutmuruq, hamıya uğurlar arzulayırıq, vətənimizə xoş gələcək arzulayırıq. Bizim üçün ən önəmlisi budur. Qoy hər şey yaxşı olsun. Biz istəyirik, sülh olsun, təhlükəsizlik olsun, başımız uca, ləyaqətimiz yüksək olsun. Gözləmələrim çoxdur. Bu hakimiyyətə səs verirəm. Gələcək var. Vətəndaş müqaviləsi partiyasını dəstəkləyirəm. 2018-ci ildə yaradılmış hakimiyyətin yenidən bərpa olmasına səs verdi. 2018-ci ildə hamı xalq hakimiyyətinə razılıq verdi. Xalq hakimiyyətinə səs verdi. İndi onlar xalqın adını çəkmir. Onlar Nikola yox deyir. Əsas Nikol deyil axı. Nikola yox deyirsinizsə, onda gərək yox olsun xalq hakimiyyəti deyəsiniz. Deyil də, xalqın adından yalan danışırlar. Mən ümid edirəm ki, nəhayət inqilab qalib gələr. Mən reallığı, nə baş verdiyi öz ağlımla qiymətləndirirəm. Başqalarının dediklərini eşitmirəm. Mən inanıram ki, Nikolun başına gələnlər qəsdən düzəldilmiş işdir. Onu mən tək ona görə qınayıram ki, o başdan vəd etdiyi kimi məhkəmə sistemini dəyişmədi. Bizim gözləmələrimiz çoxdur. Biz həmişə bizim baş nazirə inanmışıq. Biz bütün erməni xalqı ilə birlikdə inqilab etdik və indi gəlmişik ona dəstək verməyə. Ona məğlubiyyətçi deyənlər 30 il bu ölkəni talayanlardır. Əlimizdə nə var idi ki, qalib gələk? Nə silahımız var idi? 2 ildə nə silah toplaya bilərdi? Türk başa düşdü ki, bir neçə ildən sonra bizə qalib gələ bilməyəcək. Dərhal hücum etdi. Onun əlində silah yox idi ki, nə isə etsin. İndiki hakimiyyət qalsa heç bir gözləməm yoxdur. Cənab Sarupyan olsa, ondan çox şey gözləyirik. Ölkənin vəziyyəti yaxşılaşsın. Uşaqlarımızın vəziyyəti normal deyil, bahalıqdır. İndiki rəhbərlik heç nə eləmir. Uşaqların başını yeməkdən və torpaqları hissə-hissə təhvil verməkdən başqa nə edib ki?